İşlər üzrə Təhsil İdarəsi tərəfindən ümummilli lider Heydər Əliyevin anadan olmasının 95-ci il dönümünə həsr olunmuş ağacəkmə aksiyası keçirilib. Bakı şəhəri üzrə Təhsil İdarəsinin müdiri Məhəbbət Vəliyeva bildirib ki, Ramana qalasının ətəyindəki yaşıllıq sahəsində təşkil olunan aksiyanın əsas məqsədi ətraf mühitin mühafizəsinə və ekoloji durumun yaxşılaşdırılmasına hər zaman böyük önəm vermiş Ulu Öndər Heydər Əliyev irsini davam etdirmək, yaşıllaşdırma ənənələrini daha da genişləndirmək, insanlar arasında ekoloji mədəniyyət təbiətə olan qayğı hissini təbliğ etməkdən ibarətdir. Bugünkü tədbirdə Bakı şəhər üzrə təhsil idarəsinin tabiliyində fəaliyyət göstərən bütün ümumi təhsil müəssisələrinin rəhbər şəxsləri və Bakı şəhər üzrə təhsil idarətinin aparatının nümayəndələri iştirak edir. Ümumilikdə bugünkü bu yaşıllaşdırılma ərazisində 1000 ağac əkiləcək və aksiya 1000 nəfər iştirakçı ilə keçirilir. Gələcəkdə bura təhsil idarəsi tərəfindən xüsusi diqqətlə yanaşılacaq. Uşaqlar burada bu ərazidə müxtəlif təcrübələr keçəcəklər, daim iməcliklər keçiriləcək. Ulu Öndərin xatirəsinin əbədləşdirilməsi ilə məqsədi ilə keçirilən belə bir aksiya davamlı olacaq. Sonra aksiya iştirakçıları tərəfindən müxtəlif növdə mindən çox ağac əkilib. Xanım Nağıyeva, Vüsal Vidadoğlu, Əfqan Poladlı, Azərtac.